Bugün Bakı Apellyasiya Məhkəməsində Reallıq info saytının baş redaktoru İkram Rəhimovun apellyasiya şikayətinə baxılıb. Məhkəmə iclası haqqında açıqlama verən vəkil Elçin Sadıqov bildirib ki, növbəti məhkəmə iclası avqustun 28-nə təyin edilib. Hakim Rizvan Səfərovun sədrliyi ilə baxılırdı məhkəmə iclasına və biz avqust ayının 7-sində vəsadətlər qaldırmışdıq. Vəsadətlərimiz ondan ibarət idi ki, birinci instansiya məhkəməsində də şahidlər və zərər çəkənlər gəlib bildirmişdilər ki, məhkəmədə ki, İkram Rəhimov ümumiyyətlə onlardan pul tələb eləməyib, hədə qorxu gəlməyib dolara. Hətta bir neçə zərər çəkmiş ümumiyyətlə İkram Rəhimov tanımadığını, onun saytının belə adını bilmədiyini bildirmişdi. Ancaq buna baxmayaraq, hökum ittiham aktından copy-paste edilmişdi. İttiham aktında olduğu kimi idi. Məhkəmədə baş verənlər həqiqəti əks etdirmirdi. Biz 7 avqust 2019-cu il tarixli ilkin baxış iclasında vəsadət qaldırdıq ki, qismən məhkəmə istintaqı aparılsın. Saxtalaşdırılmış audio yazılar ekspertizə təqdim olunsun və sübut olunacaq ki, həmin audio yazılar montaj olunubdur. Eyni zamanda da tələb elədik ki, şahidlər və zərər çəkmiş şəxslər yenidən dindirilsin. Ona görə ki, məhkəmə iclas protokolları və hökm saxtalaşdırılıbdır. Məhkəmə bizim bu vəsadətimizi təmin eləmədi və həmin gündən etibarən İkram Rəhimov bildirdi ki, etiraz əlaməti olaraq azlıq aksiyası keçirdi. Bu gün də davam edirdi və səhhəti yaxşı görünmürdü onun. Və bu gündə məhkəmə iclasında etiraz elədi və bildirdi ki, məhkəmənin onun vəsadətlərini təmin etməməsi işin nəticəsində maraqlı olduğunu göstərir. Hazırda vəsadətimiz, etirazımız baxılmaq üçün Bakı Apellyasiya Məhkəməsinin sədrinə təqdim ediləcək və növbəti iclas 28 avqust saat 16:00-a təyin olunur. Qismən istintaqla keçiriləcək yoxsa? Biz tələb eləmişik, məhkəmələr təmin eləməyibdi qismən istintaqı. Apellyasiya Məhkəməsi? Apellyasiya Məhkəməsi təmin eləməyibdi qismən istintaqı. Kimlər iştirak edir bu məhkəmələr prosesində? Məhkəmədə İkram Rəhimovun özünü gətirmişdilər və səfirliklərdən də nümayəndələr gəlib iştirak edirdi.